Salam, kanalıma xoş gəlmisiniz. Bu gün sizlərlə pambıq kimi yum yumşaq, pendirli bulku hazırlayacağıq. Bu bulquları uşaqların məktəb çantasına rahatlıqla qoya bilərsiniz. Əminəm ki, etdikdən sonra dadını çox bəyənəcəksiniz. Keçəy hazırlanma qaydasına. Bunun üçün bizə yarım stəkan süd, yarım stəkan su, yarım stəkan duru yağ lazımdır kiçik bir qazana əlavə edirik və biraz isidirik. Çox isitmək lazım deyil. Biraz iliq olduqdan sonra yoğuracağımız qaba əlavə edirik və üzərinə 2 ədəd yumurtanın ağını əlavə edirik. Sarısını isə bir kənarda gözlədirik, üzəri üçün bizə lazım olacaq. Sonra üzərinə 2 xörək qaşığı qatıq əlavə edirik və 2 çay qaşığı şəkər tozu bir çay qaşığı duz əlavə edirik. Və istəsəniz quru mayadan da istifadə edə bilərsiniz. Mən yaş mayadan istifadə etdim, yarım qram yaş maya, daha doğrusu yarım paket yaş mayadan istifadə edirəm və biraz qarışdırıram ki, maya aktivləşsin. Sonra üzərinə təxminən 5 stəkan un əlavə edirəm. Bu arada qızım da mənə kömək edir. Qeyd etdim ki, unu az az əlavə etmək lazımdır. Yəni 4 stəkana qədər əlavə edin. Ondan sonrası yavaş-yavaş əlavə etmək lazımdır ki, yəni yumurtanın miqdarı, böyüklüyü, kiçikliyi və unun miqdarı da hər kəsdə eyni olmadığı üçün bərk xəmir alınmasın deyə. Yumşaq, elə yapışmayan xəmir yoğururuq. Xəmir toparlanmağa başlayanda üzərinə 75 qram kərəyağı əlavə edirəm. Qeyd etdim ki, kərəyağı otaq temperaturunda olsa daha yaxşı olar. Mənimki biraz soyuq idi, deyə yaxşı qarışmadı. Görürsüz, xəmirimiz çox gözəl alındı. Elastik bir xəmir alınır. Həqiqətən də çox gözəl xəmir alındı. və xəmirimizi toparlayıb mayalanmağa qoyuruq. Budur, xəmirimiz mayalandı, çox gözəl xəmir alınıb, çox gözəl mayalanıb. Və xəmirimizin havasını alırıq. Və dəzgahımızın üzərinə əlavə edirik. Qeyd etdim ki, əgər siz böyük bulqular istəyirsinizsə, 10 kündəyə ayırın. Amma məncə 20 kündəyə ayrılsa daha yaxşı olar. Mən 20 hissəyə böldüm, yəni 20 dənə gündə aldə etdim. Böyüklüyü də normal idi. Daha da böyük olmağını istəyirsinizsə, 10 gündədən istifadə edə bilərsiniz. Məncə 20 bəs edər. Bu kimi videoların davamının gəlməyini istəyirsinizsə, hələ də kanalıma abunə değilsinizsə, abunə olmağı Sila açmağı, videoları sona qədər izləməyi unutmayın. Dəstəyə olan hər kəsə təşəkkür edirəm. Çox sağ olun. Yaxşı ki varsınız. Və dəstəyə davam deyirəm, çünki sizin dəstəyinizə ehtiyacım var, həqiqətən də çox sağ olun. Belə kündələri ayırırıq. Burda mən biraz kündələrim böyük olub. Yəni kündələrə daha doğrusu kündələyərkən böyük olduğunu görüb sonradan düzəliş verirəm və 20 hissəyə ayırıram. Həqiqətən də xəmir çox gözəldir, bulqular da çox gözəl alındı. İstəsəniz içinə başqa bir şey də əlavə edə bilərsiniz. Mən pendirli etdim. Uşaqlar da bəyəndi, hətta məktəb çantalarına da qoyuram. Çündələrimiz bir az özünə gəldikdən sonra Biraz yer açıram. Və bu şəkildə yayırıq. Qeyd etdim ki, mən içliğimi əvvəlcədən hazırlamışam. 200-250 qram pendir bəs edir. Pendirimi üzərinə qoyuram və bu şəkildə bükürəm. Çox asan, çox sadə. Yəni həqiqətən də etməyinizi tövsiyə edirəm. Eyni qaydada davam edirik. İstəsəniz içinə də şokolad qoya bilərsiniz. Şokolad da çox gözəl gedər. indi yəni, bişməyə ilə bitməyi bir oldu. Uşaqlar hamısını bitirdi. Burkalarımızı soba listimizə əlavə edirik. Və təxminən yarım saat gözlədirik ki, biraz özünə gəlsin. İstəsəniz Qalanska pendir də əlavə edə bilərsiniz. E, daha doğrusu Holland pendiri əlavə edə bilərsiniz. Tolan pendiri də çox gözəl olar. Mən bir ikisini edəcəyidim, amma pendirim çox olduğu üçün ağ pendirdən istifadə etdim. Qabarmağı da çox gözəl olar. Şəhrlərə fikirlərinizi yazmağı unutmayın. Sizin fikirləriniz mənim üçün əhəmiylidir. Bəyəndinizsə bəyənməyi, fikirlərinizi bildirməyi unutmayın. Budur, bulkalarım hazırdır. Yarım saat gözlətdikdən sonra 2 ədəd yumurtanın sarısının üzərinə hardasa 1 xörək qaşığı süd əlavə edirəm və qarışdırıram. Südü onun üçün əlavə edirik ki, üzəri parlasın deyə. Yaxşılıq qarışdırdıqdan sonra bulkalarımın üzərinə çəkirəm. və üzəri üçün küncüt və çörəyotundan istifadə edirik. Mən bir listini çörəyotundan, bir listi isə küncütdən istifadə edirəm. Qeyd etdim ki, əvvəlcədən qızdırdığım 250, daha doğrusu 200 dərəcəli sobada üzəri qızarana kimi bişiririk. Artıq bulqularımız hazırdır. İzlədiyiniz üçün sağ olun. Gələn videolarda görüşmək üzrə. Hələlik.